7 gün boyunca təşvişlə mübarizə aparırıq gün 1. Mən klinik psixoloq Aynur Həsənzadə sənə təşvişlə mübarizə apara bilmək üçün hər gün bir texnika verəcəm. Təşvişlə mübarizənin ilk addımı öz təşvişimizi tanımaqdır. Yəni öz simptomlarımızın və öz triggerlərimizin fərqinə varmaq. Bunun üçün biz təşviş jurnalı adlandırdığımız bir dəftər tutacağıq. Hər gün boyunca bu dəftərə təşvişi hansı simptomlarla hiss etdiyimizi qeyd edəcəyik. Hansı ki bunlar ürək döyüntülərinin sürətlənməsi, nəfəs darlığı, mədə ağrıları, ürək bulanma, əllərdə tərləmə, titrəmə kimi simptomlar ola bilər və həmçinin öz triggerlərimizi bu dəftərə qeyd edəcəyik. Triggerlərimiz hansı situasiyada və nə zaman təşvişin bizdə yarandığını göstərən tətikləyici faktorlardır. Bunlar kofein istifadəsi, yuxusuzluq, hansısa bir mübahisə yaxud da öz daxili qorxularımız və düşüncələrimiz ola bilər. 7 gün boyunca hər gün öz simptomlarımızı və tetikləyicilərimizi qeyd elədikdən sonra 7 günün sonunda öz problemimizlə bağlı böyük bir fərqindəlik qazanmış olacağıq ki, bu fərqindəliklə də növbəti günlərdə işləməyi sizə öyrədəcəm. Bəs sizin təşvişiniz ən çox hansı situasiyalarda tətiklənir? Bunu mənə rəylərdə yazın, birlikdə analiz eləyək.